Bölgələrdə, xüsusən də qərb bölgələrinə yağan aramsız yağışlar düşən dolu ciddi ziyan vurub. Az qala bir aya yaxındır ki, vəziyyət bu yerdədir. Ötən gündə havanın mövsüm normalarına uyğun olmayacağı xəbərdarlığı verilmişdi. Maraqlıdır, hazırda hava şəraiti necədir? Sualı birbaşa bağlantıda Xaliq Qurbanlı cavablandıracaq. Xaliq, eşidirik sizi. Bəli, qeyd etdiyiniz kimi, artıq bir neçə gündür ki, ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti, eləcə də qərb bölgəsində bir neçə gün davam etməsi proqnozlaşdırılır və bu müddət ərzində bölgədə yaşayış məntəqələrimiz üzrə yağışların intensiv yağması, dolunun düşməsi, çaylarda suluğun artması, şimşəyin çaxması kimi proqnozlar verir hidrometeorologlarımız və hal-hazırda biz Gəncə Qərb Regional Hidrometeorologiya Mərkəzindəyik ki, burada da havanın gündəlik ölçülməsi, eləcə də mövcud təhlükə ilə bağlı adiyyatı dövlət qurumları, eləcə də vətəndaşlarımızın xəbərdar edilməsində bağlı işlər aparılır və bir neçə dəqiqə bundan aldığımız məlumata görə hazırda Daşkəsən rayonunda güclü yağışların yağması nəticəsində sel təhlükəsi mövcuddur. Ümumilikdə hava şəraitinin daha neçə gün davam edəcəyi ilə bağlı, ümumilikdə qərb bölgəsində mövcud olan çaylarımızda suluğun vəziyyəti ilə bağlı bizə daha ətraflı məlumatı Qərb Regional Hidrometeorologiya Mərkəzinin direktoru Əlağayev məlumat edəcək. Buyurun, Əli müəllim. Bəli, bir neçə gün öncədən Milli Hidrometeorologiya Xidməti tərəfindən Respublikamızda və qərb bölgəsi üçün verilmiş xəbərdarlığa əsasən qeyri-sabit hava şəraiti müşahidə olunmaqdadır. Belə ki, güclü küləklə bağlı bölgəmizin ayrı-ayrı şəhər və rayonları üçün sarı və narıncı xəbərdarlığı elan edilmişdir. Bölgəmizin çaylarında suluğun artacağı, qısa müddətli sel keçəcəyi bildirilmişdir. Hal-hazırda Daşkəsən rayonuna yağan güclü, intensiv, leysan xarakterli yağışlarla əlaqəli olaraq Dəstəfür çay Qaraqollar çayından sel keçməkdədir. Digər çaylarımızda isə suluq artmışdır, səviyyə artmışdır. Qeyri-sabit hava şəraiti iyun ayının 4-ünə qədər, 4-ü gündüzə qədər davam edəcək. 5-i, 6-ı, 7-ci artıq mülayim isti hava şəraiti müşahidə ediləcək. Şərq küləyə əsəcək, maksimal temperatur 35 dərəcədə yüksələcəkdir. Təşəkkürlər. Qeyd edək ki, hazırda qərb bölgəsində mövcud olan çaylarda intensiv yağışlar nəticəsində suluğun artmasıyla bağlı xəbərləri var və bu çaylar Əsir çay, Zəyim çay, Gəncə çay, Dəstəfür çay, Kürək çay, Güran çay və Gürcanla həmsərhəd olan yaşayış məntəqələrimizdən keçən Qabrı çaylarında sel və qısa müddətli daşqın keçməsiylə bağlı xəbərdarlıqlar var. Odur ki, adiyyatı dövlət qurumları bu müddət ərzində sel təhlükəsinə qarşı tədbirləri önləmək üçün maksimum dərəcədə çay yataqlarından kənarda olmalarını tövsiyə edir. Bizim isə hələ ki, çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Bir daha nəzərinizə çatdıraq ki, əməkdaşımız Xaliq Qurbanlı hal-hazırda Gəncədən bizə mövcud hava haqqında məlumatı təqdim edirdi.